Bu dəfə də yolumuz Cənub Mirvari üstündəndir. Heç kəsinlə işim yoxdur, hamının məndən işi var. Öz evini tələb edir. Cadılı-cadılı ailə qurmuşsan. Həqiqətə yaxın. Sıyla başlayan bir xanımdır. Tabutda yoldaşımın şəkli, oğlanın şəkli, bir də anamın şəkli. İstəyi məlumdur. Orada o kənin dibində. Qurtulacaqlarımı. Sizə üzüyü taxılsın, həmişə üzüyü həsrətsin. Bir nəfər kişi xaylağı ölübdür. Səbr olun. İçim qaynıyır, içim qaynıyır. Bilsaydım əgər, gözüm öz alımdan qabır qazmazdım özümə. Cümə günü, tam gecə yarı.